Azərbaycanda bir dənə təndir məhəlləsi varsa, o da bizim məhəllədir. Bizdə atamız, babalarımız bu işlə məşğul olublar. Ona görə əvvəldən də elə bu məhəllədə elə təndir qoyanlar, qonşular, hamısı burada təndir qoyanlardılar. Bizim çörəyimiz də ondan çıxır. Çay qırağından qum gətiririk, onu ələkdən çıxardırıq qumu, vururuq palçığa, yalın ayaqlayırıq o palçığı. İçində heç bir daşı, adi bir xırda daş qalacaqsa içində, o təndiri yandıranda ısına bilər. Bir təndir 3 gün, 4 gün çəkir, onu düzəldib başa çatdırmaq. Bir oğlum var. Görürəm ki, onun da həvəsi var bu işə. Mən hara gedirəm, gəlir torpaq üçün gedirəm, gəlir mənlə. Qum üçün gedirəm, gəlir mənlə. Təndir yandıranda kömək eləyir. Görürəm ki, onun da həvəsi var. Yəni bu sənət çox güman ki, itməyəcək. Bu sənət davam edəcək. Bir də bir sözü qeyd edim ki, biz təndirçilərə el arasında belə bir sözə deyirlər. Torpağa bağlananlar.